Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsi ötən ay 120 kilogram narkotik vasitəni dövriyyədən çıxarıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, iyul ayı ərzində narkotiklərin qanunsuz dövriyyəsinə qarşı paytaxt və bölgələrdə 34 əməliyyat keçirilib. Nəticədə narko şəbəkənin daha 35 üzvü ifşa olunaraq saxlanılıb. Onlardan 12-si ölkə ərzində narkotiklərin əsas tədarükçülərindən olub. Əməliyyatlarla 120 kilogram tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş marixuana, heroin, metamfetamin, 4000 ədəd psixotrop tərkibli metadon, eləcə də preqabalin, həbi narkotiklərin dövriyyəsində istifadə edilən elektron tərəzilər və bank kartları ələ keçirilib. Faktlarla bağlı cinayət işi başlanılıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.